Hazırda boğaz ağrısı və qızdırması olanların böyük əksəriyyəti koronavirusun omikron ştamına yoluxan şəxslərdir. Bunu infeksionist hepatoloq Mərdan Əliyev bildirib. Bir müddət ölkəmizdə qrip infeksiyası yayılmışdı. Hazırda ölkəmizdə qrip infeksiyası demək olar ki, yoxdur. Bu da onu deməyə əsas verir ki, çoxlarının yoluxduğu qrip deyil, bu koronavirusun omikron ştamıdır deyə həkim qeyd edib. Onun sözlərinə görə xəstəliyin bəzi simptomları qriplə oxşardır. Oxşarlığın çox olması səbəbindən xəstəliyin müəyyən edilməsi çətinləşə bilər. Omikron ştamının əsas simptomları hərarət, ümumi zəiflik, əzginlik, baş ağrısı, əzələ ağrıları, bədəndə qırılmalar, boğazda qaşınma və ya ağrı hissidir. Qripin simptomları isə öskürək, yüksək hərarət, boğaz ağrısı, burun tutqunluğu və ya axıntısı, baş ağrısı, yorğunluq və s.dir. Bu virusları bir-birindən ayırt etmək üçün ancaq yaxma analizi vermək lazımdır deyə Mərdan Əliyev əlavə edib.